Əziz dostlar, hörmətli izləyicilər. Bu gün biz Novxanıda sizə belə bir gözəl, 2 mərtəbəli, 5 otaqlı ev təqdim edəcəyik. Çəkilişi başlayırıq evin arxasından. Görürsüz, gözəl bir bağı var, bağçası da belədir. Meyvə ağacları da əkilib. Dəyi şəxsi tikili evdir. Mərtəbə arası monolit betondur. Ə evin ümumi sahəsi 240 kvadrat metr təşkil edir. Evi kurqavay, bağ görürsüz, məsafəsi var. Hər tərəfdən evin arxasına keçmək imkanları var. E, Mərtəbə arası bir daha qeyd eləyək, monolit betondur. Görürsüz, qabağında özünün balaca bir verandası var, balkonu da deyək belə incinə gözəl. Daxil olmuşuq evin içinə. E, i̇şıqlı evdir, gözəl evdir. Yəni şəxsi tikili evdir, belə deyək. Ə, qonaq otağı da genişdir, sanitar qovşağı da genişdir. Ya yəni, çox böyük götürülənib ə, ev. Ə, sağda burada görürsüz mətbəxdir, mətbəx mebelə yığılıb. Aksessuallar quraşdırılmayıb. Aksessuallar quraşdırılmayıb, bunu da qeyd edək. Bu da digər bir yataq otağıdır. 3 dənə də yataq otağı yerləşir ikinci mərtəbədə. Holu koridor hissəsi birinci və ikinci mərtəbədə mərmər döşəmədir ə e, daxil oluruq ikinci mərtəbiyə. Qiymətini də bu başdan deyək. Qiyməti start qiyməti 155.000 manatdır. Qapılarda qoyulub e, təhlil veriləcək. Alqı-satqı notarial qaydada olacaq. Torpağın kubçası var. Novxanıda çox gözəl bir yerdə yerləşir. Bir daha qeyd edək. E, dənizə çox yaxın bir məsafədə yerləşir. E, 500 metr yoldan aralı. Yəni piyada dənizə getmək mümkündür. Kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun inşallah. Allah hamıya ev qismət eləsin. Bir daha bayramımızı təbrik edirəm. Əziz dostlar, dəyərli izləyicilər, sağ olun, hələlik bu qədər.